Hadisədən bir neçə saat keçdikdən sonra İslam dövləti səbiq İŞİD adlı terrorçu təşkilatın sosial media vasitəsilə məsuliyyəti üzərlərinə götürdüyü iddia olunur. Rusiya dövlətinə yaxın sosial şəbəkə hesabları isə bu məlumatı qəbul etmir, feyk adlandırır. Rus mediyası oxları Ukraynaya yönəltməyə çalışır. Sözün düzü İŞİD ilə bağlı əsaslı şübhələr düşünüləndi. Ona görə ki, terrorçuların hadisə bölgəsindən qaçması qəribədir. Çünki İŞİD və bənzər cihadçı qruplar əksər hallarda istişhad adlandırdıqları bu tiplənmələr də hadisə yerini tərk etməyi hesablamırlar. Üzərlərində partlayıcı kəmərlərlə kamikazə kimi hədəf zonaya gəlirlər. Güllələri bitdikdən sonra özlərini partladırlar. İşid adından yayılan açıqlamada isə döyüşçülərin xristianları hədəf aldıqdan sonra sağ-salamat şəkildə öz bazalarına çəkildikləri qeyd olunur. Bəlkə də bu dəfə fərqli yol seçilib. İkincisi, İşid adətən terror hadisəsinin üzərinə götürmək üçün 24 saat gözləyir. Hadisəni törədənlərin sağ olduğu və axtarışın bu qədər intensiv davam etdiyi bir vaxtda İşidin məsuliyyəti öz üzərinə götürməsi qəribədir. Çünki bu məlumat gizlənənləri daha asan ələ verə bilər. Üçüncüsü, bu qədər mürəkkəb bir terror aktını törətdikdən sonra silahlıların hadisə yerindən qaça bilməsi terrorun çox dəqiqliklə hazırlandığını göstərir. Arxasında dövlət və peşəkar kəşfiyyat qurumunun dəstəyi olmadan hansısa silahlı qrup tərəfindən bu miqyasda bir hücumun dəqiqliklə təşkil oluna bilməsi inandırıcı deyil. İstənilən halda işidən araya girməsi Rusiyanın Ukraynaya qarşı mümkün cavabının legitimliyini zəiflədəcək. 4-5 silahlı böyük bir konsert binasına girərək yüzlərlə adamı qülləleyir və binanı yandıraraq aradan çıxır. Rusiya təhlükəsizlik güvvələri üçün kabus kimi bir gecədir. Gözləyək, görək.